Kanala abone olmağı ve bildirişleri açmağı unutma. Mesela. Yarandığımız yeri. Değil mi? Ben buraları keşf eləməyə çıxmışam. Ala yok, bu oyunu ilk defa girerim. Ne bileyim arada ne pox baş verir. Ne iskan edirəm mən ama. Ala ne yazır? Ne bileyim reaktor, start reaktor. Ne bileyim greenhouse, clean. Şeydi, təsklərdi. Hə? İmpostor bizim hamımızı öldürsə. İmpostor ki... nədir? O kimdir? İmpostor şey mafya. Anladım. O da posta bilmir ya çünkü onu tapmalıyız. Sabotaj var. Necə? Sabotaj var yazılı burada sabotaj. Yox, nə yazıb? Gözləyirəm. Enter ID code. Zor. Oh, kim? Niye? Bak niye de niye? Kim? Mən. Saska verim. Əm, sən niyə belə tez öldün? Mağ eləyib 100%. Ben o taraftan saskı niye ben öldürürsem? Oy diye böyle olmaz o. Oba! Vahşi, yazık Güneli niye çıkardı sırası? Ben bir şey deyim size. Mag özünü yaman şüpheli aparır ha. Yani monster ha monster düşüyor. Hayvan yığını. Deyirəm bu şey. Tipetuk temizdir. Tipetuk temizdir. Amıklar deyirəm monster. Petul task gelirdi, ben gördüm. Petul task. Ama task verdi. Hala oyunu ciddiye alamıyorum. İnşallah sefdem daha önce açıyor. Yazık canım, hala task yazık mende. Kırıl buradan, kırıl buradan. Dayan! Ay neter ölürüm, hara gedirəm? Ölmür sen mal. Ha? Kimse geldi, kimse geldi. Ay da... öldürüldüm. Ne oldu Mag? Ben dedim. Mag'dı. Aa Mag'dı ben seni. Mag'dan ne qarırdın be? Ne qarırdın be şeyde sen? O... Deyirəm task edirdim insan. Generator yanında task edirdin sen. Bratva ben... Ay kusaklar ben girdim tüstülü bir yer idi. Ben oradan çıkamırdım. İlişib orada kalmıştım. Sen beni niye? Ben senden idim o ölende. Kim? Boşsuz. Ben niye? Ben sevdim. Tepe tıkmadın Natan. Ala normal ad koyun da hemen ölüm. Uşaqlar, indi onda mafya oldu ya Sebzul ya da mən. Bilmirəm başka şimdi. Septemdi, Septemdi, bas, bas! Mən ya, ya! Gel buna bas! Septem deyil, bayaqlarım demişdi axı mən deyiləm. Hala gedib ilişib qalmışam, antidezinfeksiyanın içində bilet ölürdüm. Düzdür, yanındaydı, yanındaydı. Size bir sır atsın. Ben bilmirəm mən mafyayım yoxsa yox. Harda baxırsınız ona bak. Sen değilsin. Sen ben yıkmayayım sırasını tabii. Gel bas bunu. O ne? Bəki o ne deyil? Sen mafya. Belki septimdir. Belki sensin ha. Ala məni çıxarmaq istəyir. Mag məni çıxarmaq istəyir ki bilet utsun mafya. Mafya oyunu oynamam. Sen xiyar. Axı bilmirəm ki mən mafyayım. Aaa. Belə eləyirsən öldürürsən. Ay bas da ayda. Aa ne tar başa düşmüşsen bunu. Play again. Dedim bas 10 defa dedim. Ben sizin bilmem ki ben ne bunu bu bu qələbəni Günelə həsr eləyirəm. Bu qələbəni Günelə həsr eləyirəm. Günelin ruhu şad olsun. Getdi. Aha. Eyni moment. Kimdir impostor? Ala tasklar azaldı. Fix wiring, prime shields, yani unlock manifold. Yani kırmızı dövsedim, mən deyiləm, ha belə başa düşdürəm. Abla, bu ne kırmızıdır? Ala oksigen! Ala! Ne baş verin? Tutun, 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 fixleyin onu. Neyi fix eləyək? Orada kırmızıyla... Obrisini fixleyin, ben birini eləyəm. Ala! Qaçıram, qaçıram. Ala! Ha, monster qaşı tapdı. Ala, Nike oynuyorsa Nike mafyadır. Kim ucuzdu? Ha bir dakika, benim yanımda kimse var idi, o idi. Septemdi, Septemdi. Gözüm kim? Dayan, ha, Septem bu. Kimdi? Bir dakika, kim dedi Septem? Esaslandır. Esaslandır. Ayıp olsun. Ayıp olsun. Ben dezinfeksiya yerinden çıktım. Aha. Gördüm, şey, bədən yıxılır, sen de oyun yanındaydın. Aşı Septemdi, все, govun. İlk oyunu. Öpten seçtim. Niye hepçim mafya çektim olur? Ben o satmır. Yaxşı.
Dalımca düşen kırıl. Ala! Ala! Öldürdüler məni. Kim? Deyə bilmərəm. Nə də ala? Amma öldürdüler. Aa, mən ruh kimi gəldim. Adam ruhsan. Bəli, kesin sizi zayob eləyəcəm ruh kimi. Ya, heç sizi yenmirsən. Əgər killə deyəsən, heç sizi yenmirsən. Allah, prosto zayob elə. Aa, mən ölmüşəm ki. Getdi. Ömrümün axırına kimi görək. Sən öldüm. İmpaktlar yoxdur. Ala, mövluddur, mövluddur. Of günü, of, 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 of öldürməməliydin məni. Bax, of, yaxşı oldu sən hələ. Bəylər, deməli hamımızın hədəfi sağ qalmaqdır da bildiyiniz kimi. Əsaslandırılmamış şəkildə heç kim səs verməyəcək. Əsaslandırılmamış şəkildə heç kim yəqin ki istəməz də ölməyi. Ona görə də xahiş edirəm. Əsaslandırın, öldürün. İmposterlardan xahiş edirəm əsaslandırılmamış adamları öldürsün. Mənə niyə elə gəlir ki, Septemdir? Bilirsiniz niyə? Dayan, əsaslandır. Əsaslandırıram da. Burada yox da, vot olanı da eləyər. Dalınca qaçırdı, sonra bir başqa adam qıraqdan gələndə sırazı dayandı. Ne? Məncə məni öldürmək istəyir. Başa düşmədim. Deyan, sən mənə bir dəqiqə şeyli atsan, şər atırsan. Mən... Deyan, gözdə... Yox, sən pritpolojen yanı itələ dərin bağarsağına. Məsələ nədir? Sən mənə niyə əsasız şəkildə, nə olsun dayandım tutaq ki? Mən belə də ki, maqa səs verirəm, çünki mənə şər eləməyə. Mənə şərləməyə çalışır. Əvvəlki oyunlarda iki dəfən impostor olmuş. Mən deyirəm maqdır. Septem Murazdır. İblət, yəni Magda. Septem, mən də gəl Septem. Septem, mən də gəl Septem. Sən kimsən? Bax, sən kimsən? 50 dənə pox boyda şey var burada. Ah, ah, ah. Gedək. Qatil mənim qəlbimi çox qırdı. İstədim kömək eləyim. Aa, deyən bu nədir? Qat. Hala, nə oldu? Hara gedirik? Reaktor. Göndərəmədim burada. Oradan. Qapıdan. Şşşşş. Aa, ölü bədən. Şa. Nail 100% ha, mən bilirəm 100% oyun. Mən deyiləm. Baxın. Oyunda gözsüzlük gedir alaz. Ay, blə. Mən bildim uşa kimdir. Mən uşa bildim kimdir. Gəl məni sən atacağam, qorxma. Gəl mənlə. Məlud gəl, amma mən öldürəni söyüş söymüşəm. Məlud gəl. Ha, yaxşı, gəl. Allah, kimin arxası idi? Atma. Gedin də. Mən, burada nə sadəcə panel var. Sən kimsən? Bu kimdir? Rəfi, nə oldu buna? Bilirdim! Kömək eləyin. Mən report elədim. Nəyə report elədim? Dead body, Mövlud yanımdaydı, dead body-ni report elədim. Gördüm, tapdım. Şey, mən report elədim. Arxada gələn sən özünə qabaqda getdi. Deməli, Septem kimdir? Dən, kimdir deyən Septem? Məncə Septemin özüdür, özün öldürür, sonra da başqası. Mən Şəbzüldən şey edirəm. Şəbzül bu tələdin. Şəbzül deyil. Şəbzül nədir? Petux. Petuxdan. Mən deyiləm. Sənsən. Dəyən, Şəbzüllə qost mənə səs verir və əsaslandırsın, görüm nəyə görə. Çünki mən gördüm, Septem düz arxasındaydı öldürəndən sonra. A kişi, kimin öldürəndən sonra? A kişi, dead body-nin reportu. Qırmızını, qırmızı. Ruhu tək gelir. Yenə nə pox oldu? Gəl, məndən gəl, Septem, bu tərəf. Hara gedirsən? Oyun bitdi. Deyirəm də Septem, bilirdim. Bilirdim. Mən dahiyəm, mənə heç bir Septemin özüdür, mənə qulaq asmırlar. Bra, sən dahi deyirsən, sən dahi olsaydın qalib gələrdin bu oyun. Bir pox yəm. Mən niyə? Ay, lom, tutumu sənə aparmışlar özündən. At. Buyruq üçün, bayda. Bıra, bu oyun soxuş gəlmə... Bu... Soxuş gəlməyi öyrənməlisiniz, uşaq. Çeftin, dedim gəl mən orada sənə yol açım, gəldim mənə vırdın. Mən düşdüm bu dəqiqəyə girməyə çalışdım. Oyun deyə, bıra, şey, Vini Vidi Vici, dəxlisi yox idi, prosto. Səndə nə yazılıb Septem? Fake tar. Fix wiring, start reaktor. Uşaqlar mavidir, gözüm. Gördüm, mən də gördüm. Palit elədi, mağ özünü palit elədi.
dedim. Dedim gör bir yerde gözlerim. Ay sen o d**k göründü. Bak kapıdan göründü sen o d**k. Bir dakika. Mag dışarılar. Mag'ın kanlı d**k gördüm öz gözlerimden orada. Elinde bıçakla. Ne demek? Ondan bak Mag'ın petine koydular. Oğlum mu peti be? Abi ben bilmiyorum ne karmak lazımdı bu oyunda. Black başı salmadıza işte.